Xəzər Lənkəran komandasında vəziyyət gərgin olaraq qalır. Əldə etdiyimiz məlumata görə artıq Xəzər Lənkəranın bütün üzvləri məşqlərə çıxmağı dayandırıblar. Futbolçular 3 aylıq maaşlarını tələb edirlər. Onlar maaşlar verilməsə nə məşqə çıxdı var, nə də oyuna, devizi ilə öz etirazlarını ifadə edirlər. Xatırladaq ki, çətin günlərində yaşayan Xəzər Lənkəranın baş məşqçisi Yunus Hüseynov da 2 gün öncə vəzifəsindən istifa verib. Bundan başqa FIFA tərəfindən də cənublara 22 yanvara qədər Bulqarstanlı yarı müdafiəçi Qalin İvanov olan borçlarını ödəməyəcəyi halda transfer qadağası cəzası verilə biləcəyi deyilib.